Çox böyük təəssüf hissi keçirirəm ki, Şahin haqqında keçmiş zamanın şəkilçisində danışıram. Küsəyən, tez inciyən, küsdüyünü sonra unudan ki, nədən küsübdü. Amma təpədən dırnağa yaradıcılıq arzusu ilə yaşayırdı. Yarım çıxalan proyektləri oldu ki, onu özündən başqa heç kim həyata keçirə bilməz. Şahin saç düzümü ilə fərqli idi. Həmişə istəyirdim saçım Şahinin saç kimi olsun. Amma xəstəlikdən, ximiyoterapiyadan sonra onu görəndə Şahində ilk üzüldüyüm onun saçları oldu. Çünki çox yaraşırdı ona. Şəxsə həyatını xoşbəxt olmaq üçün çox çabalar göstərdi. At olmaq üçün çox çabalar göstərdi. O, həm yaxşı qardaşı idi. Bax, indi danışıram. Birdən adama qəribə gəlir ki, nötəriyən Şahin yoxdur. Bax, nömrəsi də telefonda qalır. Zezə yazmışdı, nə adın yazmamışdı. Onun küsəyənliyinin səbəbi bəlkə də həyatın ona qarşı bu cavan yaşda amansız olmağından irəli gəlirdi. Bəlkə də ona görə küsürdü ki, mən tezliklə aramızdan ayrılacam. Mənə mehriban davran. Amma çox təəssüf ki, bəzən insanlar bunu hiss eləyə bilmirdi.